Yadında mı? Ya da düştün yine sen. Elə bildim dünyaya yeniden gelmişsin. Ya da düştün. Ya da düştün. Ya da düştü ilk nəğmən, görüşünə gəldim mən. İşittim dilindən, gördüm gözündən, tuttum əlindən. Budur, yenə efirdəsən. Yenə efirdəsən. Salam, hər vaxtınız xeyir əziz dinləyicilərimiz. Efir bələdçiləriniz mən Günay Novruz və o Azərbaycan radiosunun bulaq dədələrindən biri İntiqam Mehdizadədir. Mən həmişə deyirlər ki, ay İntiqam mənim, o bulaq dədə var deyə. Bulaq nədir? Qaynayan, aşıb daşan tərtəmiz su. Bəs radio nədir? Bulaq suyunun səsi. Təmizdir, tərtəmiz. Onu su qədər təmiz saxlayanlar olub, var və təbii ki, olacaq da. Bugün mənimlə bərabər radiomuzu təmiz saxlayan peşəkarlardan biri, İntiqam Mehdizadə, xəyalən efir bələdçiliyi edəcək sizə. Həmin o İntiqam Mehdizadə ki, 2 ay öncə şəxsən mən onu radionun dəhlizində görüb, ona salam verəndə mütləq ustad sözü ilə xitab edərdim. Bugünə qədər efirə demədikləri, hətta yar yoldaşına belə açmadığı sirləri orada özünü göstərsin və buna biz nail olduq. Dəyərli dinləyici, bizim radionun sözün əsl mənasında cəfakeş əməkdaşları var. İntiqam müəllim də o kəslərdən idi. Misal üçün, İntiqam müəllim deyirdi ki... Təbii son məkan qəbirdir, ancaq qəbirə qədər ki, mənim son məkanımdır radio. Bu radionu sevmək həm də onun amalı idi. Mən indi sizə İntiqam müəllimin 1986-cı ildə etdiyi müsahibələrdən birini təqdim edəcəm. Mənə elə gəlir ki, İntiqam müəllimin ən maraqlı müsahibələrindən biridir bu müsahibə. Buyurun, dinleyin. Bugün Leylanın 2 yaş 4 ay tamam olan günü sizin için kasetimizə başlayırıq. İfa edirlər Kəmalə Səlimov ilə Leyla İntiqam qızı Mehdiyeva. Abdullah Şaiqin keçişi. Ara-bara pustisi, ara-bara pustisi. Ağustos. Yox, ay qoşa buyunuz keç. Demirsən? Götürürəm ha. Kəmal sən. Tez ol. Götürürəm. Yox, Leylə deyəcək. Mən. Demə. Demirəmiz. Demə də. Ağustos. Ağustos. Ay qoşa buyunuz keç. Ağustos buyunuz keç. Ağustos dolanma. Taza dolanma. Annəni tutsa. Tutsa qazana, annəni tazamana. Babama sözü, qalıq işi bölməsəm. Aç alın. Aç. Budur jurnalist ömrü. Efirdə görünən güzgüdür. Hər bir sənətin özəlliyi olduğu kimi, jurnalistin də obrazında müxtəlif özəlliklər yaradır jurnalistika. Misal üçün, biz gənclər radioda vaxtı ilə çiynində reportyor gəzdirən hər bir jurnalistin çiynində sonralar çanta görmüşük. Bəlkə də onların heç biri bunu bilərəkdən etməyib. Bəlkə heç fərqinə də varmayıblar ki, radionun yükünü gəzdirmək onlar üçün artıq vərdişə çevrilib. Yəqin ki, İntiqam müəllimi tanıyanlar da onun çiynində çanta gəzdirdiyinin şahidi olublar. Onlar mənim dərdimdən xəbərdar deyirlər. Dərd demək olmaz ya buna. Mənim içimdəki ideyalardan xəbərdar deyirlər. Dəyərli dinləyicilərimiz, mən radioya gələndə İntiqam müəllim artıq təqaüdə çıxmışdı. Amma ki, daim onu redaksiyamızda əsas tədbirlərdə görürdüm. Düzünü deyim ki, İntiqam müəllimi tanımırdım o zaman və mənə maraqlı idi. Görəsən, bu çantalı müəllim kimdir? Həm də eyni zamanda bu müəllim mənimlə çox səmimi davranırdı. Günlərin bir günü o zaman Gənclik və İdman redaksiyasının baş redaktoru olan Aybəniz Məmmədəliyevadan soruşdum. Bu müəllim kimdir? Aybəniz xanım da gülümsəyərək sualıma sualla cavab verdi. İntiqam müəllim deyəsən sənə nə isə sual verib. Hə? Düzünü deyim ki, o zaman Aybəniz xanımın mənə verdiyi sualın mənasını anlamamışdım, dəyərli dinləyicilərimiz. Sonralar mənə İntiqam müəllim özü dedi.
Aybənizin dinlədiyi bir verilişi dinləmişdim və soruşmuşdum ki, bu uşaq kimdir? O gündən İntiqam müəllimlə tez-tez rastlaşırdıq və hər dəfə də mənimlə elə öz doğma övladı kimi davranırdı. Aybəniz xanım, salam. Əleyküm əsalam. Sizi bu studiyada salamlamaq mənim üçün çox xoşdur. Mənim üçün də çox xoşdur, Günay. Allah razı olsun. İntiqam Mehdizadədən danışırıq və düşünürəm ki, İntiqam müəllimi bizim hamımızdan yaxşı siz tanıyırsınız. İntiqam müəllimin bir xüsusiyyətini mən sənə deyəcəm. Mən belə fikirləşirəm ki, bu mənim öz subyektiv fikrimdir. İki cür jurnalist var. Bir peşəkar jurnalist, bir də var istedadlı jurnalist. Peşəkar jurnalist odur ki, öz üzərində işləyir, mütaliəsi, hazırlığı öz yerində. Amma bir də var istedadlı. O istedad anadan gəlmə bir vergidir. İntiqam müəllim ikinci qrupa. İntiqam müəllim həm peşəkar idi, həm də istedadlı. İntiqam müəllim elə ideyalar verirdi ki, elə veriliş adları seçirdi ki, o uzun müddət efirdə səslənirdi daha, yoxsa bir iki ay fəaliyyət göstərib bağlansın, belə bir şey yox idi. Elə bulaq düzdür, onun müəllifləri ilk əvvəllər başqa adamlar idi, amma sonra da o bizə təklif etdiyi verilişlər, dan yeri, axtarış, duyğu, qız qardaşım, düzdür, qız qardaşı müharibə illərində, sırf müharibə illərində getdi birinci Qarabağ müharibəsi. Axtarış son illərə qədər də, bəli, redaksiya bağlanmamışa qədər də gedirdi. Axtarış, sən özün də o verilişləri hazırlamışam. Bax, görürsən, axtarış, hansısa bir istedadı axtarıb tapmaq, unudulmuş bir insanı maraqlı axtarıb tapmaq. Yəni ki, mövzu cəhətdən, obyekt tapmaq cəhətdən çətin olmurdu. İntiqam müəllim fərqliliyi onun istedadlı olması idi deyə bilərik, yoxsa başqa bir fərqlilikləri də var idi? Onun fərqliliyindən biri də çox zarafatçıl olması idi. Bahaməzə insan olması idi, bəli. O elə bəziyirdi, düzüyürdü ki, və məhdəl qalırdın ki, çox ciddi görünən bir insan birdən-birə bu zarafatı eləyir və bu zarafatlar da çox yerində səslənirdi. Bir də onun, qoy deyim, Allah qəni-qəni rəhmət eləsin, bir huşsuzluğu vardı. Hətta otaqdan çıxanda yadından çıxmasın deyə işığı söndürmək, soyuducunu də digər reportoru götürmək, qapıya bir yazı yapışdırıb qoymuşdu. Huşsuz qoca, işığı söndürməyi unutma. Biz bunu deyib gülürdük. Bir dəfə də heç yadımdan çıxmaz. Yəni, çox idi bu mövzuda. Bir dəfə dedim ki, İntiqam müəllim, Şəfəq xanım sizi axtarırdı. Belə diqqətlə baxdı üzümə, hə, tapdı mı? İntiqam müəllim, onu siz bilərsiniz ki, o sizi tapdı, yoxsa tapmadı. Bir də İntiqam müəllimin ov macəraları var idi. Bilmirəm, indi ov, o indi haq dünyasındadır. Nə dərəcədə o ayı ovlamışdı, quşlar ovlamışdı. Amma onları o qədər ürəkdən bizə təsvir eləyirdi ki, biz sanki onunla birlikdə ovda olurduq, onun ov qənimətlərindən biz də dadırdıq, amma gətirirdi hərdən bizə ov qənimətlərindən də. Ayı ətindən, yoxsa ümumiyyətlə başqa bir qaşqaldaq, qaşqaldaq göndərirdi. Yəni, ayı nə qədər düzgün olub, onu bilmirik. Allah rəhmət eləsin, doğrudan da bahaməzə insan idi. Bahaməzəlikdən savayı da o insanın tipində, görünüşündə, ümumiyyətlə yerişində, duruşunda bir sözün əsl mənasında istedad görünürdü. Belə istedadlı qələm adamlarını itirmək çox ağırdı. Aybəniz xanım, çox sağ olun, minnətdarım. Başqa bir sözünüz, fikriniz? Yəni, saatlarla danışa bilərəm. Təbii ki, bəli, verilişimizin mən də vaxtı. Sənə təşəkkür eləyirəm, Günay. Çox sağ olun. Belə bir insanı, belə bir şəxsiyyəti, belə bir həmkarımızı, belə bir jurnalisti diqqətdə saxlayırıq. Yəni, il boyu bir neçə dəfə də veriliş hazırlasaq, mənə elə gəlir ki, yerinə düşər. İnşallah, onu da edərik. Çox sağ olun. Buyur, qızım. Balaca bir radiomuz vardı. Gecəm gündüzüm ancaq ona qulaq asmanla keçərdi. Həm uşaq verilişlərinə, həm böyüklər üçün verilişlərə. Və təbii ki, atam hər bazar günü saat 2-də Muğam konsertinə qulaq asardı radioda. Onlar məndə ilk sevgini oyatdı radioya. Bu radionu sevən və ömrünü bu radioya sərf edən insanlar var, dedim. Aybəniz Məmmədəliyeva da həmin kəslərdəndir və bir də onu deyim ki, Aybəniz xanımın repartiyoru məndədir. Düz 10 il bundan öncə mənə hədiyə olunmuş həmin repartiyoru mən evimin ən gözəl güşəsində saxlayıram. Onu sizə göstərə bilməsəm də haqqında danışıram sizə. Görəsən, İntiqam müəllimin fikrincə, radioda nədən danışmaq olmaz? Radioda mən durum başlayım ki, budur. Radin əlin çinəsinə qoyubdur, o baxır, bu baxışlarda nə qədər məna, ay, belə radini göstər, bu məna oxunacaq da orada. İntiqam Mehdizadə həm də müəllim idi. Təbii ki, bizim radiodan rəsmən getdikdən sonra o Mədəniyyət və İncəsənət Universitetində neçə-necə tələbə yetişdirib.
Ama mən deyərdim ki, İntiqam müəllim nə qədər yaxşı müəllim olubsa, ona görə də elə bizim radioya minnətdar olub. Çünki müəllimliyi də elə bu efir məkanından başlayıb İntiqam Mehdizadənin gənclik və idman redaksiyasının baş redaktoru olduğu illərdə onun redaksiyasında neçə-neçə gənclər yetişib. Sözün əsl mənasında istedada önəm verən baş redaktor olub İntiqam Mehdizadə. Bizim radionun ən gözəl yetirmələrindən biri də akademik Rafail Hüseynovdur. Rafail müəllimin ağzından dür tökülür desəm yanılmaram. Təbii ki, siz də bunun özünüz şahidisiniz. Onun İntiqam Mehdizadə haqqında dediyi fikirləri təqdim edirəm sizə. Daha sonra isə Şəfəq Sultan Əlxanlını dinləyəcəksiniz. Diqqətiniz bizdə olsun. Efrə həsr etdiyi 10 illər boyu radio İntiqam Mehdizadiyənə verdi. İntiqam Mehdizadə radioya nə verdi? İntiqamın radioya töhfələri onun qələmindən çıxmış, bir-birindən əhəmiyyətli, biri digərindən eşidimli bolluca verilişlər, sonra həm də sevilən kitablara çevrilmiş radio əsərlərdir. Bəs radio bu fədakar, sevərək, can yandıraraq göstərdiyi xidmətləri müqabilində İntiqam Mehdizadiyə nə verdi? Cavab sadədir. Hər kəsə nəsib olmayan xoşbəxtlik. Radio olmasaydı, intiqamın yolu efirdən keçməsəydi, Azərbaycanın zirvə şəxsiyyətləri olan bu qədər misilsiz insanlarla necə yaxın təmas yarada? Bir çoxu ilə səmimi dost münasibətlərini necə qura bilərdi? Bu parlaq, üstün zəkalı, istedadlı şəxsiyyətlərlə ünsiyyət insana elə işıq bəxş edir ki, sən içərdən böyüyürsən. Onların nurlu zərrələri sənin ömründə, hisslərində, düşüncəndə həmişəlik qalır. Bundan böyük nə xoşbəxtlik ola bilər. Radioya həsr etdiyi 10 illər köhnə və sədaqətli radioçu İntiqam Mehdizadiyə məhz belə bir səadət qismət eləyib. Efirimiz davam edir. Bizə fikirlərinizi yazmaq istəyirsinizsə admin @ yenə efirdəsən .website ünvanına yaza bilərsiniz. Eyni zamanda siz bizim verilişlərimizi də yenə efirdəsən .website ünvanından dinləyə bilərsiniz. İntiqam Mehdizadə deyəndə ömrünü radioya həsr edən adam obrazı gəlib durur gözümün önündə. Bayaq elan etdim ki, sizə birazdan Şəfəq Sultan Əlxanlı danışacaq İntiqam Mehdizadə haqqında. Niyə məhz Şəfəq xanım? Onu da deyim sizə. Bizim Şəfəq xanım da ömrünü radioya həsr edənlərdəndir. Həm də belə bir deyim var, dəyərli dinləyicilərimiz. Deyirlər ki, zər qədrini zərgər bilər. Son dövrlər İntiqam müəllim bizim redaksiya ilə əməkdaşlıq edirdi və İntiqam müəllimin redaksiyaya hər gəlişində Şəfəq xanımın, təbii ki, başqa əməkdaşlarımız da sevinirdi, amma Şəfəq xanımın xüsusi bir sevincinin şahidi olmuşam mən. Elə ona görə də istəyirəm ki, Şəfəq xanım İntiqam müəllim haqqında xatirələrini söyləsin sizin üçün, siz də dinləyəsiniz. İntiqam Mehdizadə Azərbaycan radiosuna radiomuzun ən parlaq dövründə, ötən əsrin 70-80-ci illərində gəlib. Nədən parlaq deyirəm həmən dövrə? Çünki dinləyicilərimiz gözəl bilir, o zaman bir Azərbaycan televiziyası var idi və bir də Azərbaycan radiosu. Azərbaycan radiosunda söylənilən hər bir söz təbərrük kimi dinləyicilər üçün əziz idi. Və İntiqam Mehdizadə Azərbaycan Gəncləri qəzetindən gəlmişdi onda bizə. Mən özüm də hələ kənar müəllif idim və İntiqam müəllimlə eyni zamanda demək olar ki, radiomuza gəldik. İntiqam müəllimə gələr gəlməz bulaq həval olundu və İntiqam bulağa biraz baməzəlik gətirdi. Biraz İsmailı dağlarının, aqsaqqallarının o zarafatını, duzunu, dadını gətirə bildi. Qəzet dilindən birbaşa bulaq dilinə keçmək özünün də etiraf elədiyi kimi o qədər də asan olmadı. Ancaq İntiqam Mehdizadə bunu sevə-sevə etdi və bacardı. İntiqamın bulaqları qısa bir zaman içində sevildi. Az sonra İntiqam Mehdizadə bir bulaq kitabı da çap elədi, bütün bulaqlarını bir araya gətirərək. Bulaq təkcə İntiqamı bulaq dedə məhəbbətini gətirmədi. Bulaq İntiqamı şair elədi. Təqaüdə gedəndən sonra da
döndü, çağırıldı, dəvət aldı. 2022-ci ildə son bir neçə ayda biz onunla yenidən o ürək qızdırdığı bulaqlarını sizinlə bərabər, əziz dinləyicilərimiz, efirdən dinlədik və biz də öz növbəmizdə efirə təqdim elədik. Və sözün bu yerində mən İntiqam Mehdizadədən tanıdığım bir qardaş, bir insan kimi söz açmağı da özümə borc bilirəm. İntiqam Mehdizadə bu həyatda çox sınaqlara çəkildi. İlk gənclik çağlarından 7 il, bəlkə daha artıq nişanlı qalmışdı. Ta ki atası dönsün və toylarını eləsinlər. Sonra çox sevdiyi Ömür Gün yoldaşı, Ömür vəfa eləmədi deyə onu yarı yolda qoydu. Bir cüt balası ilə İntiqam Mehdizadənin həmən çağlarda necə çabaladığını gərək görəydiniz. Balalar böyüydü, ailə qurmuşdular. Amma İntiqam müəllim hələ də ata sığalını, ana sığalının da əvəzinə onların başına çəkməyə özünə borc bilirdi. Həyatın bütün hallarında onların yanında olmağa çalışırdı və bunu bacarırdı da. Ən başlıcası oydu ki, İntiqam müəllim, həyat onu sınağa çəkdikcə, bərkə boşa saldıqca qəddarlaşmırdı, soyuqqanlı olmurdu, əksinə. Hər çətindən, hər dardan İntiqam müəllim daha həssas, daha xeyirxah, daha kövrək, insanlara daha çox dəyər verən bir qardaş kimi çıxa bilirdi. Və bugün İntiqam Mehdizadə öz yoxluğu ilə bizi sınağa çəkir. Ruhun şad olsun, qardaş. Hər zaman həyatımızda, ömrümüzdə, efirimizdə yerin görükəcək. Və nə yaxşı ki, yenə də efirdəsən. İntiqam Mehdizadə haqqında danışdıqca danışa bilərik. Amma yaramız hələ ki təzədir. Dəyərli dinləyicilərimiz, İntiqam müəllimi təzəlikcə cismən itirmişik. Amma o yenə də bizimlədir, efirimizdədir və bizim qızıl fondumuzdan şair öz səsində verilişindən sizə şairi elə öz səsində təqdim edəcəm. Yəni ki, İntiqam müəllim həm də şeir yazırdı. Əsgər marşı. Damarımda türkün qanı, dilimdə Allah sözü. Öp Quranı, min atını, çək tətiyi, at dizi. Şəhidlərin qanı hopmuş torpağına səcdə et. Hürriyyətə qovuşmaq üçün dünyanın sonuna get. Türk oğluyam, sözüm haqdır, qəlbim geniş, nəfsim tox. Torpağımda qanım çoxdur, yad torpaqda gözüm yox. Mən bu yolda haqq sözümü öz qanımla yazacam. Haqq qana haqq deyənlərin bəbəyini qazacam. Yerdə vətən, göydə Allah, tapınmışam onlara. Ya bu gündür, ya da sabah, çıxasıyam yollara. Namərd düşmən, çıx yolumdan, boynumdadır kəfənim. Çəkil yol ver, tələsirəm, üfüqlərdir məskənim. Beləcə gəlib daha bir verilişimizin son dəqiqələrinə çatdıq. Gələn həftə ilə bugün bu saatlarda biz yenə də efirdə olacağıq. Efir bələdçiləriniz səsi, sözü, sənəti ilə yaşayacaq İntiqam Mehdizadə və mən Günay Novruz idi. Disa olun, salamat qalın, yenə efirdəsən, nöqtə, web sayt ünvanından da bizi dinləyə bilərsiniz.